Salam Beyşim qardaş, xeyirli olsun. Maşınızı gətirin, zəhmət etsiniz, maşınız haqqında məlumat verədiniz. Maşın 1.4-dür, Ekotek-dir, turbo motordur, 2014-dür, sonu 14.5-ə deyirəm. Yəni ki, kim alırsa Allah xeyir versin, yəni gözəl maşındır. Belə. Şey, 105 yandırır bunlar. 105. Deyək də uzun məsafədə. Amma şəhər içində 100-ə harsa yandırır. Mən təqribən 7-8 belə. Motor? Motor 1.4. 1.4-dür. Turbo, bəli. Avtomatdır? Avtomat, bəli, avtomatdır. Yanacağı benzin. Yanacağı benzin, bəli. Əlaqə nömrəniz? 050-550-61-61. Dəyişdə detal yoxdur ki? Yox, detallar yoxdur. Amerikan kadrıdır maşın. Kanada istehsalıdır. Bəli. Özünüz gətirmişsiniz də yəqin ki? Bəli, bəli. Yəni, kontrol işləyir də? Hər bir şey işləyir. Hər bir şey saz vəziyyətdədir. Şəkildən gəlmişəm. Bura. Gəzidən gəlib baxmaq üçün, yəni hara müraciət etməli Şəkiyə? Lazımı yer edəcək, bursa problem yoxdur. Barter eləmək fikriniz var? Barter eləmək olar. Münasib bir maşına baxıb barter eləmək olar. Kredit. Avtokredit də bəli olar. Xeyirli olsun. Çox sağ olun. Əleyküm, məsələn, maşın 2008-ci maşındır, 2015-dir. Belə udarı yoxdur. Yüngül detal dəyişikliyi olub. Maşında motor açılmayıb. Qəşəng sürət çəkən motoru var. Özdəki göz qabağındadır maşında. İl də 2008-dir. Yüngül yanacaq sərfiyyatı var, yanacaq az yandırır. Qiymətdə 6-8-ə deyirik, biraz indirim eləyərik. Yəni, barter var da deyirsiniz? Barter xeyir, barter yox. Yoxdur da? Qula ehtiyac var deyə, barter yoxdur. Əlaqə nömrəniz? 055-844-08-46. Yanacaq yəni normaldır da deyirsiniz? Bəli, bəli. Çox sərfiyyatlı maşın. Qiymətdə də razılaşma var. Qiymətdə biraz indirim ola bilər. İzləyicilərimiz almaq üçün, yəni və yaxud da baxmaq üçün hara gəlməlidir, müraciət etməlidir? Şəkil rayonunda olur maşın. İstənilən yerə müraciət eləsə, yaxınlaşarıq, əlaqə saxlayıb, münasib yer seçib gəlib görüşə bilərik. Ələqələrimizə belə deyərdiniz? 055-844-08-46. Çox sağ olun, xeyirli olsun. Siz də sağ olun. Thank you.
Nəyini soruşursan? İlin deyərdiniz. İli 91, 2 motor, sadə motor. Gördüyünüz kimi Mercedes adla deyilən maşındır. Lüku var. Bu illərdə kondisioner olmadığına görə kondisioneri yoxdur. Batır olacaq. Münasib dəyərində maşın olsa xoşa gəlimli baxarıq, razılaşaq. Qiymət? 5-5-ə. Son dəsə razılaşma olacaq? Razılaşma olar da hər halda, indi deyirik də. Avtomat deyəkin ki? Bəli, bəli. Neçə kilometr yol gedir? 619 min. Yanacaq 100 trasda şəhərdə neçə? Şəhərdə 12-13, trasda da 8-9. Əlaqə nömrəniz? 055-446-3085. Xeyirli olsun. Çox sağ olun. Thank you.